Ama bugün meydanda kışkıran olabilir yaxşı niyetle. Mən gedim Qarabağda vuruşum. Belə sözlərə son koymak lazım. Populizmin vaxtı değil. Sən necə gedib vuruşacaksın? Nəyinə gedib vuruşacaksın? Sən vuruşmaq üçün gərək təlim keçəsən. Gərək sən nizamlı orduda xidmət edəsən. Səni gərək hazırlasınlar. Səni gərək örgətsinlər. Bilirəm, bu dönemde mən də istəyirəm, sən də istəyirsən. Hamı istəyir, bütün Azərbaycan xalqı istəyir ki, torpaqlarımız işğaldan azad olsun. Müharibə əmri verilsin, irəli gedək, düşməni məhv eləyək. Hamı bu arzuda, bu əhva ruhiyyədədir. Ama dedim ki, sizə xırda bir şey izah edeyim. Baxın, döyüşə, hamı deyir silah ver, cəbhəyə gedin. Birincisi silahı götürür, cəbhəyə getmək olmur. En azından sən gedəcəyin adamlarla birlikdə təlim keçməlisən. Əlbəttə ki. Gedəcəyin insanların xarakterinə öyrəşməlisən. Silahdan istifadə etməyi bacarmalısan. Yox, indi çoxu var. Silahdan ehtiyatlı olan zabitlər də var. Ondan sonra orada belə deyim də hərbi xidmət keçmiş əsgərlərimiz də var. Yəni cəbhədə tək döyüşmürsən axı. Cəbhə yoldaşların olur, onlara uyğunlaşmalısan. Hərbidə qarşılıqlı əlaqə deyilən bir şey var. Sən onu başa düşməlisən, o sənin başa düşməlidir. Bu cür proseslər var. Bilirsiniz, asan məsələ deyil. Silahı ver, mən gedim. Düzdür, dildə çox asandır. Və fərd olaraq da gedər. Allah haqqı, hər bir Azərbaycan övladı fərd olaraq gedər. Amma biz, bura izah elədim, dedim qardaşım, biz ora ölməyə getmirik. Biz torpağımızı azad eləməyə gedirik. Əvvəla billah, bu ordu əgər zəif olsaydı, bizim hamımızı çoxdan çağırmışdılar. Bəli. Yaxud bizə ehtiyac olsaydı, yenə də çoxdan çağırmışdılar. Bu günlərin, dünən Ali Baş Komandanımız bu konferans keçirəndə orada vurguladı ki, gedin bütün qeydiyyatlarınızı, yəni hər bir məlumatları verin və ehtiyac duyularsa hər birini sağlayın. Amma bugün mən oradaydım da, yəni bax, vurulan Ağdam kəndi var və mən oradaydım. Yoxdur da ehtiyac, vallahi yoxdur. Mən nə tez ayılayım ki, bu insanlar inansın ki, hələ ehtiyac yoxdur. Sadəcə bizim cəhbəyə yürüşməyimiz. Məsələn, son dönem proseslərə mane olur. Bəli, yürüyüş də keçirdilər insanlar. Gördünüz, dövlət də ona rəsmi qayda icazə verdi, polislərimiz də onların yanında oldu. Ama içimizdə olan mənfi qüvvələr artıq onu başqa istiqamətə çevirir. Onu çalışmaq lazım ki, mənfi qüvvələr bu vəziyyətdən istifadə etməsin. Qəti olmaz. Son dönem, maksimum dərəcədə insanlarımız diqqətli olmalıdır.